Hürmetli YouTube kanalımın izleyicileri, sizleri şuraya gelirken Füzuli'de Sultan Restoranı ile tanışayım istedim. Daha bu istikametten Füzuli Ahmet Bey'in gelirsiniz. Ve yolun düz çalanda Sultan Restoranı var. Bu istikamette ayarlılığı bir sidi. Maşınlar səhər gedəndə burada saxlayır, meydanda da həmçinin burada saxlayır. Sultan restoranda çay içib yemək yiyə bilərsiniz. Təmiz məkandır. Çay neçəyədir bir çay neçəyədir? Çimələrdə çay çimələrdə. Bir manat. YouTube kanalıma. Bəli. Mən burada silim köfte mardası yemişdim. Bəli. Ondan qabaq. Neçəliyəndəki ay var bundan qabaq. Mənim etini çörəyim. Dadlıydı, xoşunuza gəlmişdi. Deməli bir çaylı çay burada 2 manatdır. Bizim Şalaçın turlarının paydayı olan müəllimimiz. Və onun komanda heyəti kapitanı. Adınız neydi müəllim? Hafiz. Hafiz müəllim. Bəyəldir. Belə zəhəli də var. Hazır yeməklər, salatlar. Bunların qiymətləri necə bilmiyorlar? Porsiyonu da yəqin. Bəli, toyun yeməklərin porsu 5 manat 30 qəpikdir. Toyun yeməkləri 5 manat 30 qəpik. Bolacından 5 manat 50 qəpik. Bu nədir? Dolma? Dolma tənək olmasın. Bəli. Bazı dolması. Bundan neçəyədir porsu? 5 manat 50 qəpik. 5 manat 50 qəpik bir porsu. Bəli. Sizdə bundan yemişi çox dadlıydı. Bunların dadına baxmaq uşağıma çox dadlıydı. Belə, Füzuliyə gəlsəz, mütləq Sultan restoranına yaxınlaşa bilərsiniz. Mürəbbələr də var. Restoranın rəhbəri, adınız necə oldu bəyim? Elbrus bəy. Şuşa istiqamətində gedərkən burada rahat əyləşib, çay içib, yemək yiyə bilərsiniz. Adınız necə oldu? Pəqan. Pəqan bəy. Dönərimiz də isti-isti. Dönərçimiz şimdi? İsmail. İsmail bəy. Bütün Sultan restoranının kollektivini YouTube kanalımızda işıqlandırırıq. Dönərim hədiyə. Ay, çox sağ olun. Sizə hədiyə eləyiblər. Hə, qonaqlar sizə hədiyə eləyir. Belə.